أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlar dedilər, bunlar qarmaqarışıq yuxulardır. Xeyr, o bunu özündən uydurmuşdur. Xeyr, o bir şairdir. Qoy o əvvəlki elçilərə göndərilən möcüzələr kimi bizə də bir möcüzə gətirsin. Şairlərə gəldikdə isə onlara ancaq azğınlar uyar, deyirdilər. Məyər bir məcnun şairə görə məbudlarımızı tərk edəcəyik? Yoxsa onlar, o bir şairdir, biz onun ölümünü gözləyirik, deyirlər.